Salam, hörmətli tamaşaçılar, İTV Xəbərin saat 8 olan buraxılışını təqdim edirik. Üstün Avropa üzrə regional direktoru Hans-Henri Klüge Fəxri Xiyabanı ziyarət edərək ümumilli lider Heydər Əliyevin məzarı önünə güllər düzüb və xatirəsinə ehtiramını ifadə edib. Daha sonra qonaq görkəmli oftalmoloq alim akademik Zərifə Əliyevanın da xatirəsini yad edib, məzarı üzərinə tərs çiçəklər düzüb. Henri Klügen şəhidlər xiyabanına gələrək ölkəmizin azadlığı və ərazi bütövlüyü uğrunda mübarizədə canlarından keçmiş qəhrəman vətən övladlarının xatirəsini ehtiramla yad edərək məzarları önünə gül dəstələri qoyub. Mən Səhiyyə Nazirini və hökuməti alqışlamalıyam, çünki yoluxma və ölüm sayı azalıb. Azərbaycanda hər üç nəfərdən birinin müxtəlif peyvəntlərlə booster dozanı alması yüksək idarə etmə və əlaqəli çalışmanın nəticəsidir. Bununla belə Azərbaycanla yanaşı, heç bir ölkə ehtiyatı əldən verməməlidir. Çünki bu virus hər an xoşa gəlməz sürprizlər edə bilər. Hazırda ölkədə epidemioloji vəziyyət tam nəzarət altındadır. COVID-19 virusuna yoluxanların, həmçinin xəstəxanaya yerləşdirilənlərin sayı da aşağıdır. Bunu jurnalistlərə açıqlamasında Səhiyyə Naziri Teymur Musayev bildirib. Mayın 1-dən qapalı məkanlarda maska tələbi ləğv olunsa da, nazir əhaliyə fərdi gigiyena qaydalarına riayət etməyi və maska taxmağa tövsiyə edib. Həmçinin payız aylarında havanın temperaturu aşağı olduğundan insanları diqqətli olmağa çağırıb. Təbii maska rejimi ləğv olunsa da hər bir vətəndaşları kütləvi toplantı yerlərdə, qapalı məkanlarda maska taxmağı tövsiyə edirik səhiyyə və tibb işçiləri olaraq. İnanırıq ki, pandemiya sona doğru gedir. Payız dövründə ümumi temperatur aşağı düşməyinə əlaqədar digər viruslar da aktivləşir, bu bəllidir. İnfluensiya ya da qrip virusu. Eyni zamanda da hər hansı bir ştamın yeni mutasiyası ortama çıxa bilir deyə biz çox ehtiyatlı hər hansı bir bəyanat veririk. COVID-19 xəstəliyin törədən SARS-CoV-2 virusu dəfələrlə bizə sürprizlərlə qarşımıza çıxıb. Ümid varıq ki, belə olmaz, amma yenə də biz hazırlıqlı olmalıyıq. İTV xəbərə baxırsınız. Rusiya Ukrayna ilə danışıqlardan imtina etmir. Bunu Rusiya Prezidenti Vladimir Putin BMT baş katibi Antoni Guterres ilə Moskvada keçirdiyi görüşdə deyib. Putin bildirib ki, ölkəsi Ukrayna ilə bağlı diplomatik yolda razılıq əldə etməyi gözləyir. Vladimir Putin həmçinin Rusiya-Ukrayna nümayəndə heyətlərinin Türkiyədə keçirilən görüşünü müsbət qiymətləndirib. BMT baş katibi öz növbəsində bildirib ki, bu müharibə Ukrayna ərazisinə təcavüz hesab edilir. Guterres qeyd edib ki, Rusiyanın Ukrayna ilə bağlı bəzi məsələlərdə ziddiyyətləri var, lakin onlar BMT nizamnaməsi çərçivəsində həll edilməlidir. Müharibədə yeni mərhələ başlayıb. Ukrayna ordusu NATO silahlarına keçir. Bunu Ukraynanın Xarici İşlər Naziri Dmitri Kuleba bildirib. Biz heç kimin ağılına belə gətirməyəcəyi tamamilə yeni mərhələyə qədəm qoyduq. Ukrayna silahlı qüvvələri artıq NATO standartına keçid alıb. Kuleba belə deyib. Onun sözlərinə görə bununla bağlı Ukrayna və Amerika Birləşmiş Ştatları prezidentləri arasında danışıqlar da olub və bundan sonra digər silahların əldə olunacağı barədə razılığa gəlinib. Yeri gəlmişkən Birləşmiş Ştatların müdafiə naziri Lloyd Austin Ukraynanın NATO-ya daxil olması məsələsinə baxılıb və baxılmaması məsələsinə toxunub və bildirib ki, hazırda bu məsələ gündəmdə deyil. Nazir Fox News-a müsahibəsində Ukrayna prezidenti Volodymyr Zelenski ilə ölkənin NATO-ya daxil olma imkanını müzakirə edib etməməsi ilə bağlı sualı cavablandırarkən bildirib ki, bu suveren seçimdir, suveren qərardır. İndi bu məsələyə baxılmır. Belə hörmətli tamaşaçılar, bu saatdan sizə çatdıracağımız xəbərlər bunlar idi hələlik.